qarşıma məqsəd qoymuşdum ki, yüksək nəticə əldə edeyim. Amma çəkdiyim əziyyətin nəticəsi olaraq nəinki məktəbimizdə, həmçinin rayon üzrədə ən yüksək nəticəni əldə etdim. Pandemiya dövrü olmağına baxmayaraq, dərslər keçirilmirdi. Lakin mən evdə onlayn şəkildə müəllimlərimlə və öz cəmiyyətlə çalışaraq yüksək nəticə əldə elədim. Bu uğuruma görə müəllimlərimə və valideynlərimə təşəkkürümü bildirirəm. Texniki təmayüllü olan 11A sinifindən bu il 25 şagird məzun oldu və onların 25-i də ali məktəbə qəbul imtahanlarında iştirak etdi. Onlardan 23 nəfər tələbə olmaq hüququnu qazanmışdır. Sevindirici haldır ki, bir sinifdən, yəni o 23 nəfər şagirdin içərisindən 5 nəfəri bu il imtahanlarda 600 baldan yüksək nəticə toplamışdır.